Well, Fleckish. Okay. Back to my way. Come on. Okay. You wanna play rough? Okay. Uno. Say hello to my little friend! Üzümü kaldır, üzümü. Allah. Lan yaşlara. Sakin durun da kinoya bakın, korsuz. FL Studio takdim edin. Böyük müəllim sizə misli görülməmiş muğam ərmağan dedimək istəyirəm. Fruit Loops muğamları bəstələmişəm. Budur böyük müəllim, onun iki dostu, Rodes dostu və divardır. Divar yanı Hasar müəllimdir. Uşaqlar da öz yerində intellektli, həm ağıllı, həm bilikli, tədarüklü, məvaciblidir. Çox vacibdir onlar üçün kitab, elm, bilik, savad qazanırlar. Çoxlu savab verib hər suala cavab. Əksəri də hazır cavab, hazır şablon cavablar var. Böyük müəllimdən alıblar, imtahanlarda yazırlar. Statuslar havalarda uçurlar və tweetlər paylaşırlar. Nostalgiya şəkillərə, keyfiyyətli kommentariya. Bölüşürlər öyrəndiyi bilikləri, şeir edirlər. Yerli xəbər portallarından aldıqları məlumat. Oxumurlar heç məlumat, filmə baxıb rəqs edirlər. Kitabları xətm edirlər, reklam edib dərc edirlər. Mediaya heç inanmırlar, yalnız qəzet oxuyurlar. Düzgünlüyə verib fitva haqsızı report edirlər. Nəqarəti xodlayın. Budur gəldi böyük müəllim, açılıbdır Lala Nərgiz. Açılıbdır Lala Nərgiz, açılıbdır Lala Nərgiz. Budur gəldi böyük müəllim, açılıbdır Lala Nərgiz. Açılıbdır Lala Nərgiz, açılıbdır Lala Nərgiz. Budur gəldi böyük müəllim, açılıbdır Lala Nərgiz. Açılıbdır Lala Nərgiz, açılıbdır Lala Nərgiz. Budur gəldi böyük müəllim, açılıbdır Lala Nərgiz. Açılıbdır Lala Nərgiz, açılıbdır Lala Nərgiz. Bu bir diss deyildir. 2014. Bizim öz söhbətlərimiz var. Heç bir reperə söz ataraq qalxmaq istəmirik. Statuslar havalarda uçurlar. Məlumat. Hə Şəmayın, hə Məğrut, hə Qağayın. Yaxşı ki var okyan hintləri. Əksəri də hazır cavab, hazır şablon cavablar var. Klanlardan klan seçək. Ulu öyrətmən Qağayı müəllimə salam olsun. Qabağımda uşaq yox deyəsən. Atanam, ey mən sən, atan! Amanla danışırdım. Onun səsini hələ belə həyəcanını eşitməmişdim. Elənizə şərit onu görmüşəm. Sən onu görmüşəm. Oğraşdı görmüşəm. Var yoxdur görmüşəm. Adı biraz çətindir, amma görmüşəm. Qeysər uşaqlıqdan futbolla yaşayırdı. Amma sonradan Əhmədliyə köçdü. İndi yaşamır, prosto sürünür. Bir gün televizorda erotikaya baxdığını gördüm. Çox həyəcanlandım. Balaca Qeysər artıq yekəlmişdi. Ona, oğlum, bu nə daxil baxırsan dedim. Dedi ki, ata, burada hamı bir-birinə öz çiçəritosunu göstərir. Oğlumdan fəxr elədim. Tək əldən səs çıxardırdı. Bu Qeysər üçün böyük şey idi. Yəni şans. Siz bunu pristav edə bilirsiniz. Heç mən də eləyə bilmirdim. Qeysər, pristav elə. Mən öz başına varım. Mən öz başına varım. Amma mənim replikamdır. Yığışın, izləsən yenə.
Mən yoxşaram. Çox sağ olun ki, sözümü yerə salmadınız, hınot çəkdiniz. Bilirəm, ama sən hınot olarsan. Hələ istəsən, sözümü də yerə salarsan. Səndən nə desən çıxar. Sərmayədən də yaxşı toy olun hər çıxar. Ama mən bura bunun üçün gəlməmişəm. Sizin bura yığmaqda əsas amanım... Amal mən olaram, bu mənim uşaqlıq arzım olub. Aa, o spilikata. Sən onsuz da amalsan da, imkan ver, böyük müəllim söhbətini eləsin də. Bax, bu şey deyən. Ah, sənə zək gəl, gör Uran nə deyir, Uran. Sizin bura yığmaqda əsas məqsədim... Mən də sizi yığacaqsın ki, gəlin iki mənə çölə yalasız. Hamınızı təmrik edirəm. Birinci çəkdiyimiz reklamdan sonra gördüm ki, bu işdə doğrudan da çörək var. Ona görə gələndə iki dənə çörək aldım, gətirdim. Reklamımız özünü çox bomba tutub. Heç bizi də saymır. İnternetdə hamı paylaşır, üstünə çox xoş sözlər yazırlar. Mənim vaxtım da yoxdur, internetim də pisliyik ki... Bugün bir müxbir mənə zəng elədi ki... Papacanım, reklam çox xoşuma gəldi. Klenus mamina padrugi i drugi. Yəni, qız biraz rus dillidir. Biraz da kompüter mini. Mörd, eskin, Google, bunların hamısından üzdən tanışdı, bəziləri ilə də öpüşür, görüşür. Bu qız bugün sizdən müsahibə almağa gələcək. Biraz cildi olun. Mən cildi olaram. Amma dəqiq deyin, neçə cildli olmaq lazımdır. Əvvəlcədən hazırlaşım. Biz də bacarardıq sevgili müsləşarımı olmaq. Amma acidik, özümüz idik. Mənimki də lavaşdaydı. Amma Şakir, həmcə belə edirsiniz də. Kövbə. Sevgi yolun qayıtmışam. Sigareti azaltmışam. İstədiyin nədir məndən? Səni artıq unutmuşam. Sevginin gözü kördür. Mənim də gözüm kördür. İstədiyin nədir məndən? Eh, böyük müəllim, abşi belə də zordur. Bir gülüş, bir öpüş, üç badam, bir qaz. Əgər Saşa Greynisə, Murat niyə boz? Gördünüz, heç bir evi cavab tapa bilmirsiniz. Mən getməliyəm, tələsirəm. Bu nə səsdir? Nəsə başqa dildədir, başa düşmürəm. Ölçü ilə ərəbcə, dirisi ilə rusca, bibisi ilə ləhcə ilə danışan millət idiniz. İndiki zamanla dil zad da bilmir. Şakir, dur qapını aç, gör, bəlkə çöldə kimsə nəsə danışır. Uşaqlar, bağışlayın, biraz rus diliyəm, biraz da ingilis dilini bilirəm. Hər dəfə elə itin qurdun yağını göndərirlər müsahibə almağa. Bəlkə mənə də komandamızda yer eləyəsiz, işləyim sizlə. Deyəsən, heç qız da yoxdur aranızda. Qız var, ev var, lütfi yoxdur qız. Keçən dəfə öz gözümlə görmüşəm. Şakir, göstərəm yəni. Ay kişi, qızı gözlə, qızı. Yaxşı onda, bax, yenə deyirəm, biraz rus dilliyəm. Başa düşəcəksiniz məni? Hə, niyə başa düşmürüyüm? Mən özüm də rus dilliyəm. Bax, Kerşakov, Boris Yeltsin, Arşavin.
Yuri Gagarin, Polichides, Drevniye Vremeni, Avtomobil, Motoroller, Kvartira, Lüster, Domashnik, Kamen, Narkamen, Svoboda Voskresenye и другие. Çerjakov demişkən, Aleksandr Samedovun da adını çəkmədən keşf olmaz. Vaqif cavadır. Yaxşı, ilk sualım belədir. Necə yazırsınız? Biz yazanda çox əylənirik. Biz yazanda çox əyləşirik. Hansın aşağı? Gələn seriyə valideyin gəlməmiş gəlmirsən? Dedik. Bunlar yazanda dəhşət olurlar. Vallahi öz gözlərinizlə görməlisiniz. Bir də bu dünyaya gəlsəz, yenə bu sənəti seçərdiniz? Mən bir də dünyaya gələrdim. Bu mənim uşaqlıq arzum olub. Mən bir də dünyaya gəlsəm, deyərdim ki, nə zor elə abəz vaxtına gəlmişəm də. Mən də baxır da, yenidən bu dünyaya bu adla gəlsəm, yenə bu sənədi seçərdim. Yaxşı, bəs niyə reklam? Niyə reklam? Nə reklam? Hansı reklam? Reklam nədir? Necə reklam? Nətəriyan reklam? Necə yəni, nətəriyan reklam? Reklamın niyəsini məndən soruşan göz. Mən bilirəm, niyə və necə reklam. İlk reklamlara mən sinə gəlmişəm. Neçə-neçə oktav parangolar gəlib keçib məndən. Bu otağın özündə bir dənə yox, 5 dənə oktav parangolar. Ona görə bu uşaqları çölə çıxmağa qoymuram ki, qabiliyyət ovçuları onları məhv eləməsinlər. Onların arxasında mən dayanmışam, mən divar müəllim. Məni keçmək ya da dağıtmaq asandır. Amma məni niyə dağıdırsınız ki? Mənim doğulduğum beton zavodunu söküb yerinə masaj salonu tikiblər. Reklam verin də mənə. Bu divara reklam verməyənlər nə edərdin ilahi? Oyna. Bomba müsabələyiniz. Vaxtım olsa fəxt edəyərdim sizlə. Hey oğlum, mən hələ belə bomba müsabələ verməmişdim. Baxmayaraq ki, mən ömrümdə iki dəfə bir müsabələ verirdim. Amma yenə baxma da. Özümü lab kino afişasındakı Svarşik Negrin. Spal pen genger. Schwarz. Inegalablogorger. No. Svarşik Negrin. Schwarz negligloglogo. Schwarzwer Germin yanındakı o gədə kimi təsəvvür edirəm. Allah, sənə ciddi bir şey deyim. O xiyar orada öz-özünə damını oynayır. Bayaqdan 101-də azıb 4 dəfə öz-özünə ucuzur. 2-3 dəfə də öz-özünü bazara göndərir. Hər dəfə də bazara getmək səhv başa düşür. Durur buradan piyada daş bazarına gelib qayıdır. Səlmək, sən biraz boşboğazsan. Sən kimi çox istəyirsən? Mən səni çox istəyirəm, Şakir. Onu bilirəm, sən kimi çox istəyirsən. Onun seyirin önündən xəbər yoxdur. Onun yanında danışmaq yəni. Necə, hə? Seyid yaşayır, ölməmişdi bəs o. Sonuncu dəfə kinoya baxanda mənə demişdi ki, ölürəm bu kinodan ötürü. Mən bilən elə ondan sonra da öldü. Sən nətər adam sənəm var. Damını oynamırdın sən. Gəlib sən niyə qulaq assın? Bəlkə yaxın arvası öyrək. Yox, ey Allah, onu xarici dildə repəzada qulaq asanlar üçün deyirlər. Cümləni səhv yerdə işlətdin. Uşaqlar, heç nə görmürəm. Deyəsən, kör oldum. Kör oldum. Görmürəm. Mən şıxçı olaram, mən zəng eləyərəm. Kimdir? Şıxçı! Belə şıxçı olaram. Belə şıxçı olaram, işıqçı deyil, işıqçı olaram.
Ucuz çıxır, deyir, aradan yatırır uşağı. Şirçi sana sən qardaş. Dərin lan, araskar. Ha, bu nə pivədə? Sən bu dəqiqə dində imanda çəkin eləyən qarşın, deyir. Böyle boş-boş nəyə gəlmişsin, gəlmişsən bir qorxub bizi, əsir götür. Bir iki dənə qorxulu videomuzu çək, sonra da qoy YouTube-a, bəlkə biz də məşhur olduq. Ged ə, buradan, saçına saqqalını qoy, nə boyda uzadır. Davay. Tapmış ama kişi, pive reklamı çekersi. Piveniz de var. Mömini Hatun. Əsabi Kəf. Arpa Çay. Oğlunuz Naxçıvanlıdır. Yox. Heç bilmirəm bu xəbəri sizə necə deyim. Bəlkə belə deyil. Bəlkə belə. Bəlkə belə. Yoxsa belə. Bəlkə belə. Tapdım. Belə deyəcəm. Çayını verin. Təbrik edirəm. Sizin oğlunuz hamilədir. Yox, başqa şeydir. Sizin oğlunuz xərçəkdir. Aa, nə yaxşı. Mən də şir bilirəm. Xərçəklə də şir yaxşı ola deyilir. Siz mənə səhv başa düşdünüz. Sizin oğlunuz rakdır. Mən indi nəyə edəcəm? Başımı hansı divara vurum? Bu divara. Narahat olmağa dəyməz. Rak pivə ilə zor gedir. Bu həyatda hərə bir cürdür. Amma bizim pivələr başqa cür və hər bir cünən zor gedir. Pivə pivələri zor gedir, ünvanımız zor gedir.